Azərbaycan Silahlı Qüvvələrinin bölmələri Ermənistan ərazisinin ən dar hissəsində Naxçıvana olan məsafəni azaltmağa və İrəvan Görüs yolunu nəzarətə götürməyə çalışır. Sputnik Armeniyaya istinadlı xəbər verir ki, bunu Ermənistanın sabiq müdafiə naziri, Ermənistan müxalifət blokunun rəhbəri Seyran Ohanyan deyib. Onun sözlərinə görə Bakı Naxçıvanla Azərbaycanın əsas rayonları arasında dəhliz açmağa çalışır. Qaragöl gölündən Cermuka qədər olan hissə Ermənistanın ən dar hissəsidir. Bu ərazidən gözlə hər iki tərəfi görmək olar. Həmin nöqtədə Naxçıvana düz xətt üzrə 20-30 kilometr məsafədədir. Məhz buna görə də Azərbaycan ərazini daha da daraltmağa və İrəvan-Görüs-Qafan avtomobil yoluna nəzarəti bərqərar etməyə çalışır deyə o qeyd edib.